düşünülmüş, məqsədli demirəm heç bir şeyi. Deyirəm sadəcə trend. Bax, indi danışa-danışa az qalacam, bir də gözlərimdə olsun. Qara kürü. Yoxdur onda qarşı. Yox, yox. Siz də Vasif bəy. Mən də nə? Bilirəm, eşitdim də. Mənim üstümə nə eşitdi? Ümumiyyətlə, mən biraz olaylı müğənniyəm. Məsələn, belə dolları var. Siz onu soyuducuya görə oxumusunuz. Qurban olun, məni toya çağırın da. Yəni, bax, belə bir mahnılar var da. Səmimiyyətdən daşı, mən səmimi olmadım heç nədə. Siz illər öncə demişdiniz ki, mən mazot iyi gələn adamın yanında oturmaram. İndi mazot qoxusunun nəyi pisdir? Mazotun içində işləyəni, kanalizasiya təmizləyəni bəyənmirəm. Bir dəfə Instagramda bir izləyiciniz sizin kəmərinizə tənqid yazmışdı. Siz də Sifona Richi'dir bu, Çuşka deyib öyülmüşdünüz. Belə şeylə öyülməyiniz nə qədər düzgündür? Bəli, demişəm, arxasındayam. Mənim düşüncəm budur. Əynində 3 rəngdən artıq rəng olan adam anormal adam deyə bir fikir bildirmisiniz. Mənim üzərimdə hal-hazırda 4 rəng var. Sizcə mən anormalam? Bir insan üstündə 3 rəng varsa o dəlidir. Heç kimin kiminsə zövqünə anormal demək kimi bir haqqı yoxdur. Mən yəni burada üzr istəməyə hazıram. Yerindən çıxan durur, oxuyur, o səsi olan, olmayan. Elədim, bilərdik ki, reaksiyasandır. Bilmək olar doğrudan da bu cür sənət nümunələri olan Vasif Məhərrəmli özünün də dediyi kimi yolunu niyə azdı? Məsələn, mən sənsizlik mahnısını oxumuşam. Biabırçı səviyyədədir də. Zarafat bir yana 26 aprel saat 20-də Xəzərdə. Baş sponsor Unibank. Xüsusi sponsorlar Soundtride, Unimetal, Azərbaycanın kolası Buz Kola, Zira Olives, Bay Hollywood.